Diqlasda martın 26-sında baş verən yanğın bir sıra boşluqları yenə özə çıxartdı. İlk növbədə Azərbaycanda qanunların işləməməsi və məmurların məsuliyyətsizliyi məsələsi bir daha özünü ortaya qoydu. Həm eyni zamanda burada bəzi xüsusiyyətlər də üzə çıxdı ki, Azərbaycan vətəndaşı, Azərbaycan insanı, biznesi, biznesmeni, iş adamı sığorta qanunlarla işləmək istəmir. Yəni, hər kəs belə deyək ki, səhti yanaşır, öz işinə səhti yanaşır. Yəni, belə deyək, Allah ümidini olur və belə faciələr də baş verəndə təbii ki, vətəndaş dövlət qarşı durması yaranır. Amma əslində qalsa, burada mən ədalət naminə deyərdim ki, Diqlasın sahibinin bu yanığında belə deyək, icarədarlar arası qarşısında hər hansı bir öhdəliyinin hansı formada olmasını deyə bilməsəm də, amma indiki məqamda onlara dəymiş zərərin ödənilməsində məsuliyyət daşımırlar. Çünki əvvəlcədən razılaşdırılmış müqavilədə o sahibkarlarla icarədar arasında razılaşdırılmış müqavilədə bu məsələlər də öz həllini tapmalıdır və şərtlər orada öz əksini tapmalıdır. Eyni zamanda sahibkar əgər hər hansı bir işlə məşğul olursa, hər hansı bir əmlaka sahibdirsə, o əmlakını sığortalamalıdır, qarantilamalıdır. Və baş verənlər onu göstərdi ki, binadan başqa orada çalışanların heç biri sığorta etdirmir əmlakını və bu da bir qədər mürəkkəbdir. Çünki açığı sığorta mədəniyyətimiz o qədər inkişaf eləmir. Eyni zamanda sığortaya o qədər bizim inanımız, güvənimiz qalmayıbdır, yoxdur. Bu baxımdan da insanlar bu vasitədən, bu üsuldan istifadə etmək istəmirlər.